Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Masazır qəsəbəsində 3 otaqlı həyət evimiz satışa çıxdı. Baxın belə bir yol hissəsidir. Suyu, qazı, işığı, kanalizasiya sistemi mərkəzi 24 saatda su gəlir burada. Və keçək evimizin həyətinə. Baxın belə bir həyətidir. Avtomobil həyətinə daxil ola bilir. Ərazi olaraq hündür ərazidir. Nəmişlik olmayan bir yerdir. Baxın belə bir həyət yanı sahədir. Evimizin üst fasad görsəmi və burada baxın belə bir Zəncəbil hissəsi gördüyünüz kimi nəmişlik deyil. Bu da Pərviz müəllimdir. Xoş gəlib Masazıra. Şəhər makleridir bu. Evdə deyirlər ki, işə getmişik. Hə. Və keçək evimizin içərisinə. Evimizə daxil olduqsa belə bir dəhliz qarşılayır. Qocalıb eləsən yaşam burada. Sağda yerləşir mətbəxdir. Baxın belə bir mətbəx hissəsidir. Və solda yerləşir evimizin qonaq otağı. Sənəd kupça, evin də torpağın da kupçası var. Aldıq birbaşa evin üstünə qeydiyyata düşəsir. Baxın burada yerləşir evimizin yataq otağı. Birinci yataq otağı və evimizin ikinci köməkçi yataq otağı. Evimizin qiyməti 75 min manat təklif olunur. Real müştəriyə endirim olunacaq. Sanitar qovşağı. İzlədiyiniz üçün təşəkkürlər.